Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İranın Sərhədyanı bölgəsində yerləşən Bani şəhərində həyəcan siqnalından sonra partlayış səsləri eşidilib. Bu barədə Azad İran Telegram kanalında məlumat verilib. Belə hadisələrdən biri Qərbi Azərbaycan vilayətinin Mehabat şəhərində də baş verib. Yayılan kadrlarda sənaye və ya hərbi obyektlərdən birində yanğının baş verməsi əks olunub.